Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun əhl-i beyti, əshablərinin üzərinə olsun. Allah təala Qurani-Kərimdə Fəcr surəsində Zilhiccə ayının ilk 10 gününü and içir. And olsun 10 günə. Allah təala and içirsə öz yarattığına, deməli həmən günün əzəmətini bildirir bizlərə, şərəfli olmasını bildirir bizlərə. Ona görə də bu günlərdə zikirləri çox artmalıyıq. Amma elə bir zikir var ki, Allah üçün ən sevimli zikir. Biz bu sevimli Allah üçün ən sevimli zikri ən əzəmətli gündə etsək, bu nə deməkdir? Bərəkət üzərinə bərəkət deməkdir. Düşünün, Allah üçün ən sevimli zikirlər üstəlik Allah üçün ən sevimli əməllərin edildiyi günlərdə, yəni Zil-Hiccənin ilk 10 günündə ediləndə düşünə bilərsiniz nə deməkdir bu, subhanallah. Bu 4 dənə zikir vardır. Həm Allah üçün ən sevimli zikr, ən sevimli kəlam, həmçinin düşünün, Zilhicca ayının ilk 10 günündə içərisində edilən zikirlər də var burada. Üstəlik peyğəmbərimiz sallallahu əleyhi və səlləm mərhəcdə olanda İbrahim əleyhissalamın deməsi ki, "Ey Məhəmməd, ümmətinə məndən salam de" və onlara denək ki, "Cənnət əkinini, cənnət ağaclarını çox alsınlar." Yəni bu sözlər cənnət ağaclarıdır. Düşünün, əzəmətli bir zikirlər. Nədir o? Subhanallah, elhamdülillah, la ilah illallah, Allahu akbar. Gəlin bunu çoxalda. Allah üçün ən sevimli kələmdir bu. 4 dənə kələm, 4 dənə söz, 4 dənə zikr. Buyuru peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Subhanallah, elhamdülillah, la ilah illallah, Allahu akbar. Başqa bir rivayətdə gəlir ki, İbrahim əleyhissalam peyğəmbərə tövsiyəsinin içərisində nə var idi? Dedi ki, ey Məhəmməd, ümmətinə bunları tövsiyə et. Nədir o? Subhanallah, elhamdülillah, la ilah illallah, Allahu akbar, la havla wala quwwata illa billah. Bunu da əlavə etsə zikirlərimizə nə xoş, nə gözəl. Çünki la havla wala quwwata illa billah öz insan öz acizliyini etiraf eləyir. Allahım, sən müvəffəq etməsən müvəffəq ola bilmərəm. Sən müvəffəq etməsən ibadətləri, zikrləri, duaları yerinə yetirə bilmərəm. Yəni görün nə gözəl kəlamlar. Gəlin bunları bu gözəl günlərdə çoxaldaq. Düşünün. Xeyirlərin, bərəkətlərin üst üstə yığıldığı, Allah dərgahına ən əzəmətli günlər, Zil Hicrancın ilk 10 günü, ən əzəmətli gün. Allah üçün edilən ən sevimli əməllər bu 10 gündədir. Düşünün, Allah üçün sevimli əməllər bu 10 gündədirsə, üzərinə də əlavə edilsək bu zikirlər, Allah üçün ən sevimli kəlamlar. Subhanallah. Ancaq nə deməli? Rəbbimizə şükürlər olsun. Rəbbimizə rəhmətədir ki, bunları bizlərə bağış edib. Subhanallah, elhamdülillah, la ilaha illallah, Allahu akbar, la havle ve la kuvvete illa billah. Uca Allah bizləri müvaffiq eləsin. Hər zaman xeyir işlərdə, hər zaman bizləri zikr etməkdə müvaffiq eləsin. Zikr çox edən qullarından olaq. Uca Allah ona dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Uca Allah əsgərlərimizi qorusun. Sağ-salamat ailələrinə qovuşdurlar. Uca Allah Bu gözəl vətənimizi qorusun. Məkil düşmənlərin hillələrindən, fitnələrindən, fəsaddarlarından buca Allahdır əskərlərimiz güc versin, qüvvət versin. Uca Allah düşmənlərimizi və onların hava dalarlarını məhv etsin, mə məyus etsin, zəllə etsin. Hilələ öz hillələrinə özlərini boxsun. Uca Allah müvəffəq eləsin bu gözəl günlərdə bizləri bağışladığı və cənnəti qismət etdiyi kullarından eləsin. Amin.